Mən də bilirəm ki, arxamda Azərbaycan xalqı dayanır. Azərbaycan xalqı da bilir ki, mən onun arxasında dayanıram. Yəni xüsusi bir hissdir. Bunu yəqin ki, bir çoxları yaşamayıb. Xüsusilə hər iki dövrdə ölkəyə rəhbərlik edən şəxs kimi bəlkə də bu unikal təcrübədir. Bilirsiniz, 4 il keçməsinə baxmayaraq hələ ki tam bunu anlamaq da çətindir və hər dəfə mən bəlkə də 100 dəfədən çox azad edilmiş torpaqlarda olmuşam. Hər dəfə gedəndə eyni sözləri özümə deyirəm. Eyni sevinci bölüşürəm. Sanki birinci dəfə gəlmişəm ora. Yəni siz necə, mən də elə. Və əlbəttə ki, məsuliyyət və qürur hissi. Və biz elə ölkədə yaşayırıq ki, doğrudan da fəxr edə bilərik ölkəmizlə, xalqımızla ilk növbədə.